Milli Məclisin deputatı Naqif Həmzəyev seçicilərinin növbəti qəbulunu keçirib. Mütəmadi olaraq seçicilərlə görüşən, onların problemlərini dinləyən millət vəkili ayrı-ayrılıqda vətəndaşları qəbul edib, onları narahat edən məsələlərlə yaxından tanış olub. Müraciətlər əsasən gənclərin məşğulluğu, sənədləşdirmə, hüquqi yardım, sosial şəraitin yaxşılaşdırılması, məişət problemləri kimi məsələlərlə bağlı olub. Araşdırılması tələb olunan müraciətlər millət vəkili tərəfindən nəzarətə götürülüb, aidiyyatı orqanlara sorğular göndərilib. Qəbul zamanı millət vəkili Naqif Həmzəyev vətəndaşlar tərəfindən səsləndirilən məsələlərin qısa zamanda öz həllini tapması üçün aidiyyatı qurumlara məlumat veriləcəyini diqqətə çatdırıb. Millət vəkili qəbula gələn vətəndaşlara həmçinin sağlamlıqlarına diqqət etməyi, COVID-19 pandemiyası ilə mübarizədə ən effektiv və səmərəli tədbirlərdən olan vaksinasiyadan keçməyi də tövsiyə edib.